İmişli rayonunda zorlama, seksual xarakterli zorakılıq və digər ağır cinayətlərdə ittiham olunan 1990-cı il təvəllüdlü Xalid İbrahimov, 1992-ci il təvəllüdlü Asim Cəfərov, 1980-ci il təvəllüdlü Eyvaz Fərzəliyev, Məhəmməd Ağayev və Fuad Qəmbərovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Xalid İbrahimov dostları Asim, Eyvaz, Məhəmməd və Fuadla əlbir olaraq İmişli şəhərində yaşayan Aidə Səmədovanın evinə girib, onun əmlakını ələ keçirmək barədə razılığa gəliblər. Dəstə üzvləri 28 iyul 2017-ci il tarixdə təxminən gecə saat 3-4 arası əllərinə əlcək, başlarına isə köynəklərini maska kimi keçirərək həmin evə daxil olublar. Həyətə hasardan aşmaqla düşüblər, aralarında razılaşmaya əsasən dəstə üzvlərdən ikisi gözətçi dayanıb, qalanları isə evə girib. Dəstə üzvləri qadının təhlükəli zorakılıqla və zorakılıq tətbiqi ediləcəyi hədəsi ilə onun baş nahiyəsindən yumruqla vuraraq yuxudan oyadıblar. Aidə Səmədovanın boğazına bıçaq dirəyiblər, qışqıracağı təqdirdə öldürəcəyi ilə qorxudublar. Ondan pul və digər dəyərli əşyalarının yerini soruşublar. Aidə Səmədova heç nəyi olmadığını bildirib. Bu zaman dəstə üzvləri onun alnına, sol gözaltı nahiyəsinə, bədəninin müxtəlif nahiyələrinə xəsarətlər yetiriblər. Sonra qadının müqavimət göstərməməsi üçün əllərinin paltarı kəməri ilə arxadan bağlayıblar. Daha sonra dəstə üzvləri evi axtarıb və yataq otağındakı dolabda olan zərər çəkmiş Aidə Səmədovanın bacısı Elza Məmmədovaya məxsus içərisində 1000 manat olan pul, 300 manat dəyərində yataq dəstini, yataq otağında isə zərər çəkmişə məxsus mücrünü ələ keçiriblər. Bundan başqa dəstə üzvləri zorla Aidə Səmədova ilə cinsi əlaqədə olublar. Onlar qadınla təbii və qeyri-təbii yolla cinsi əlaqədə olaraq qadına qarşı seksual xarakterli zorakılıq hərəkətləri ediblər. İstintaq orqanı tərəfindən dəstə üzvlərinin barəsində Cinayət Məcəlləsinin 149.2.1 bir qrup şəxs, qabaqcadan əlbir olan bir qrup şəxs və ya mütəşəkkil dəstə tərəfindən zorlama, 149.2.4 zərər çəkmiş şəxsi və ya başqa şəxsləri öldürmə və ya sağlamlığa ağır zərər vurma hədəsi ilə, habelə xüsusi amansızlıqla zorlama, 150.2.1 bir qrup şəxs, qabaqcadan əlbir olan bir qrup şəxs və ya mütəşəkkil dəstə tərəfindən seksual xarakterli zorakılıq hərəkətləri etmək, 177.2.1 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən oğurluq törətmək, 181.2.1 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən quldurluq törətmək, 181.2.3 yaşayış sahəsinə, habelə binaya, ambara və ya başqa saxlanc yerlərinə qanunsuz olaraq girməklə quldurluq törətmək və 181.2.5 silah və ya silah qismində istifadə edilən əşyalar tətbiq edilməklə quldurluq törətmək maddələri ilə ittiham elan edilib. Cinayət işi üzrə zərər çəkmiş qismində ifadə verən Aidə Səmədova bildirib ki, 28 iyul 2017-ci il tarixdə gecə saat 3 radələrində yaşadığı evin yataq otağında yatdığı vaxt kimsə içə onun əli ilə başına yumruq vuramasından oyanıb və qışqırmağa başlayıb. Həmin vaxt evin işıqları sönmüş vəziyyətdə idi. Aylanda gördüm ki, evin içərisində üzərlərində maska, əllərində əlcək olan tanımadığım iki nəfər şəxs və onların binanın birinin əlində balaca fənər var. Evin işığı yanmasa da pəncərədən evin pəncərəsi içərisinə
Ayın işığı və yataq otağının açıq qapısından çöl otağının işığı düşürdü. Həmin şəxslərdən biri mənim boğazıma bıçaq dirəyərək xəsarət getirməsə də başımı kəsib məni öldürəcəyi ilə hədələdi. Qorxumdan qışqırmağa dayandırdım, deyə zərər çəkmiş şəxs ifadəsində göstərib. Zərər çəkmiş qeyd edib ki, dəstə üzvlərindən birini dərhal tanıyıb. Həmin şəxsin Eyvaz Fərzəliyev olduğunu bildim. Xalid İbrahimovu da tanıdım, amma digərlərini tanımadım. Eyvaz və Xalid məni döyməyə başladılar. Sonra pul və qiymətli əşyaların yerini deməyimi tələb etdilər. Eyvaz məni vuranda deyirdi ki, baxıb birdən tanıyarsan məni. Xalid isə bir neçə dəfə həyətə çıxaraq kiminləsə danışırdı. Həmin şəxs həyətə çıxanda tələsmələrini istəyirdi. Lakin həyətdə olan şəxsləri görmədim. Evə girəndə pulum olmadığını desəm də Xalid evin işıqlarını yandırmadan əlindəki fənərlə evi axtardı. Mənim özümün həqiqətən də pulum olmayıb. Lakin yatağım otaqdakı dolabda yataq dəstinin arasında bacımın 1000 manat pulu var idi. Xalid yataq otağındakı masanın üstündə mücrünün əlində olan mənim bəzək əşyalarımı tapdı. Gətirərək Eyvaza qızılları tapdığını dedi. Halbuki evimdə qızıl ziniyyət əşyaları olmayıb, deyə zərər çəkmiş ifadəsində qeyd edib. Zərər çəkmiş bir ifadəsində deyib ki, təqsirləndirilən şəxslərdən biri Sabirabaddan gəldiyini söyləyib. Eyvaz dedi ki, burada nə qızıl var, nə də dəyərli başqa əşya. Bilsəydik, Sabirabaddan durub bura gəlməzdik. Ya səni öldürəcəyik, ya da səninlə cinsi əlaqədə olacağıq. Həmin şəxslər məni zorlayacaqlarını dedikləri vaxt ağlaya-ağlaya məni buraxmalarını istədim. Yalvarsam da sözlərimə məhəl qoymadılar. Boğazıma bıçaq dirəyərək hərəkət etməyimi qoymadılar. Məni digər otağa apardılar. Orada mənimlə bir-bir cinsi əlaqədə oldular. Sonra mənə qarşı seksual xarakterli hərəkətlər etdilər. İyrənc hərəkətlər etməyimi tələb etdilər. Mən də qorxumdan onların istəyini etdim, deyə zərər çəkmiş ifadəsinə belə yekun vurub. Lənkəran Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Xalid İbrahimov və digər təqsirləndirilən şəxslərin hər biri 14 il müddətinə azadlıqdan məhrum ediliblər. Hökmdən narazı qalan təqsirləndirilən şəxslər apellyasiya şikayəti veriblər. Onlar barələrində olan cəzalarının yüngülləşdirilməsini xahiş ediblər. Şirvan Apellyasiya Məhkəməsinin qərarı ilə təqsirləndirilən şəxslərin apellyasiya şikayətləri təmin olunmayıb. Bu qərardan narazı qalan Xalid İbrahimov kassasiya şikayəti verib. Onun kassasiya şikayəti araşdırılması üçün Ali Məhkəməyə göndərilib. Ali Məhkəmədə kassasiya şikayətini araşdıran hakimlər heyəti sonda qərar elan ediblər. Qərara görə Xalid İbrahimovun kassasiya şikayəti təmin olunmayıb.